Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Adil Qabil oğlu Kərimli Azərbaycan Respublikası Mədəniyyət Nazirinin birinci müavini vəzifəsindən azad edilib. Oxu24.com xəbər verir ki, bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Prezidentin digər sərəncamı ilə Adil Qabil oğlu Kərimli Azərbaycan Respublikasının Mədəniyyət Naziri təyin edilib. Oxu24.com xəbər verir ki, bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb.